Görüş başlayır milli komandamıza uğurlar arzulayır ve ilk hücum şansı Qazaxıstan komandasının olacak. Ramil Şolvarov ileriye doğru gönderilen top bizde kalır. Rəvan Kərimov boşlu. Rəvan ve gol! Rəvan Kərimov! 3-cü dəqiqədə bu dəfə hesab açtı. İtalya ile oyunda 2-ci dəqiqədə hesab açmışdısa bu dəfə 3-cü dəqiqədə fərqlənir Rəvan Kərimov. Ağaseyidin önü boşdu. Ağaseyid kuvvetli zərbə! Kuvvetli zərbə! Çok tehlikeli dalca reyni çatmadı. Önü çok boş kalmıştı. Yine de hala bir keçid. Yine de önü açıktı. Qapıçıyla üzbəüz kaldı. 2-0! 2-0! İsa Atayev! 8-ci dəqiqədə 2-0. Bəli, bu çaşqınlıqdan yararlanmaq lazımdır. Ve bundan da maksimum istifadə edir. Əla motivasiya olmuş bir komanda var meydanda. 8 dəqiqə ərzində əla bir start. Ama davamını gətirmək lazımdır. Burada idmandır. Hər an hər şey ola bilər. Dərhal bırakılan toplardan bir əvəzini çıxırlar. Bəli, bir qədər diqqətli olmaq lazımdır. Dediyim anda Rayimbek Osman məqamda dərhal bırakılan toplardan bir əvəzini çıxdılar. Epizodu necə dəyərləndirəcəklər? Ötürmə, boşluq var, qapıya zərbə olacaq mı? Zərbə qapçı qaytarır. Zərbə və qapçı qaytarır. Çox təhlükəli və qüvvətli bir zərbə ilə amma yenə də Dövlət Zatibekov əla oynayır. Pressing var, təmkindən keçdilər. Cinah boyu ötürmə, qapı önündə boşluq var. Çox davet deyə bilərik, vaxtımız gətirdi. Blackbergen Leo topu demiyorlar ki boş kapıdan geçirebilir. Bəli, birinci hissəyə yekunlaşır. 2-1 hesabı ilə milli komandamızın üstünlüğü var birinci hissədə. Xətai Bağramın zərbəsində ikinci hissə başlayır. Rahat şəkildə ilerləyir. Zərbələr də endirir. Bəli, qarşısı boşdu. Ağaseyid Qasımov irəlilədi. Ağaseyid Qasımov qüvvətli zərbə amma belə bir vəziyyətdə necə qapıya düşmək olmadı. Kənan Mirzəliyev altdan top oyuna daxil edəcək. Kenan kapı karşısına ötürülen top ve gol! Belə bir fürsəti Məhəmməd Xəlilov qaçırmır. 3-1. Diqqətsizlik və Məhəmməd Xəlilov hesabı 3-1 edir. İkinci hissəyə də golla başladı. Məhəmməd Xəlilov. Önü boşdu, önü boşdu. İndi görək, Vəli Qafarov ötürmə etdi. Burada isə təkrar ötürmə, qapıya zərbə alınmadı. İsa Atayev. Vəziyyətdən necə istifadə edəcək? Təhlükəli bölgədə əslində. Zərbə gəlir. Təhlükəli bölgəydi dedim və Vəli Qafarov bu topu dəf edə bilmədi. Və yenə də Rayimbek Osman gol vurur, hesabı 3 edir və fərqi minimuma indirir. Oyunu sona yaxınlaşır. Burada qapçıya pressing var idi ama. İstənilən kimi olmadı. Yenə də Eşkin. Cəld oynayırlar, hərəkətli oynayırlar. Qapçıya mani olur Eşkin Tağıyev. Qapıya zərbə olacaq mı? Xətai top özündə saxlayır. Xətai top özündə hələ ki saxlayır. Xətai top ondan alsalar da əla keçdi rəqli Xəlilov. Əla ötürmə, qapı boşdu. Seyvə fikir verin. Belə bir epizodda necə topu qapının üstündən aşırdı qapçı. Kənan Mirzəliyev topa toxunmuşdu amma Qazaxıstanlı qapçının da həqiqətən də bu sevini alqışlamaq lazımdır. Həqiqətən də çox çətin bir top idi amma son anda topu qapının üstündən vurdu. Sondur və qələbə! Və qələbə! Milli komandamız 3-2 hesabı ilə Qazaxıstan seçməsini məğlub edir. Yenə də Slovakiyada, yenə də qitə çempionatında bu dəfə paytaxt Bratislavada qalib gəlir milli komandamız.